öksüz bir gece Şubat ayında. Adın nedir? Lefkan. Lefkan, haradansın sen? Hansı kentdənsin? Daşbaqdan gəlmişdim. Necə oldu, niyə gəldiniz? Niyə çıxdınız kentdən? Ermənlər qovdu. Qovdu? Lefkan, əyaqla nə olub kızım? Meşədə qaçan oldu. Nə oldu əyaqla? 3 günlük qarın içində qaldım. Köydən iştəm yağır, eşkinə dağa boğur. Çatı çiçinə xocarır, çöyünləri şiyan xocarır. Mm-hmm.